Sosial şəbəkələrdə şəkər tozunun qiymətinin qalxması ilə bağlı xəbərlər yayılıb. Məlumata görə 50 kiloqramlıq şəkər tozunun kisəsi 67 manat idisə, indi bu qiymət 75 manat olub. Biz də xəbərin doğruluğunu yoxlamaq üçün topdan satış məntəqələrindəki vəziyyətlə tanış olacağıq. 68 manat hal-hazırda, yəni növbəti mal hələ ki gəlməyib. 5 kisə, 6 kisə, ambarımızda 10 kisə nə varsa hələ ki köhnə qiymətdən satılacaq. Məlumat verilib qiymətin qalxmağı barədə. Belə şayi olaraq sizin kimi biz də eşitmişik. Bir dəqiqə bizdə kisəsi 68 manatdır, amma eşitdiyimizə görə 72 manat olacaq. Əlinizdə nə qədər ehtiyat var? Bir 20 kisə qutarsın, sonra indi neçəyə gələcək o hələ ki məlumdur. Hələlik şəkər tozunun pərakəndə satış qiymətində də dəyişiklik yoxdur. Məsələ ilə bağlı ölkənin yeganə şəkər istehsalçısından məlumat almaq istəsək də, qurumdan heç bir cavab verilmədi. Qeyd edək ki, son 5 ayda Azərbaycandan ixrac edilən şəkər məhsullarının qiyməti 9,9 milyon, idxaldan əldə edilən gəlir isə 74 milyon dollar təşkil edib. Bu isə onu göstərir ki, ölkəmiz idxaldan daha çox asılıdır. Əsas idxal ölkələri isə Rusiya, Ukrayna və Braziliyadır. May ayında qiymətin 1,1% qlobal miqyasda düşməsi onu deməyə imkan verir ki, şəkər qiymətlərində yaxın aylarda biz daha da artım müşahidə eləməyəcəyik. Yayılan məlumatlar bu əvvəlki aylarda qalxan qiymətlərin bazara təsiridir. Çünki bilirik ki, bazar iştirakçıları bu məhsulları bazara alıb gətirib satanlar yeni sifarişlər verəndə bahalaşmış məhsullara görə bazardakı qiymətləri təyin edirlər. Lakin təbii ki, burada dünya logistika qiymətləri də, gəmi daşımalarının qiymətləri də mühüm rol oynayır. Çünki şəkər məhsulu ölkədə, Braziliyədə bahalaşmasa da, bunun daşımasına çəkilən xərc bahalaşanda idxal ölkələrində ümumi bahalaşma müşahidə edilir. Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətindən isə şəkər tozunun qiymətinin artıb-artmaması ilə bağlı rəsmi açıqlama verilmədi.